biz Allah onları nə diridir. Şəhid mübarizlarımızda yoxdur ki. Am adı yaşayır, yaşadı. Məktəbi yaşayır. Ürəklərdə yaşayır. Allah onun üçün deyir diridir. İmam Hüseyn əleyhissalam 1400 il bundan qabaq şəhid olur. Am hələ də Kərbəla məktəbi yaşayır. Bizim anamız bizi böyüdəndə, süd verəndə bizə. İmam Hüseyn əzrəti peyğəmbər, sahabələrin İmamların, peyğəmbərlərin məhəbbəti ilə bizi neyliyik, bizim elə süd verir. Bizim sümüklərimiz bundan möhkəmləşir. Biz muharibə qorxuda bilməz. Biz insaflı adamları, bizə kimin torpağına göz dikməmişik. Bəzən elə bilə bilərsiniz bilə bilə ki, bəlkə siyasi oyundur. Vallahi yox. Onlar dinc evlərində oturmuşdular. Orda azan səsləri gəlirdi. Toylar olunurdu. Uşaqlar bağçalarına gedirdilər. Gecəyə onların evinə girdilər. Bilirsiz, qadınların başına, gənc qızların başına ne oynaşdılar. Nələr onlardan elədilər? Bunlar bizim bacılarımızdır ya yox? Nə qədər dözə bilərdi buna? 30 il biz onlara fürsət verdik. Cü Müselmanov dedi, qan tökməyin. Yazıxsız. Torpaqları azad eləyin, torpaqları azad eləyin. 30 ildən sonra tana prezident ağa bu fürsəti verdi. İstəmirsən döyüşsən? İstəmirsən qisas alaq. Allah dedi, buyur. Dümdüz buyur. Yəni bənəyə peşmançılığa çəkmə. Haqqımız yoxdur. Axıra kimi gedəcəksən. Və axıra kimi gedərək sağ qalacağıq. Hz. Ali əleyhissalam Allah ona bu bir... <t captainlar> qısasın alasa. Allah Qurani-Kərimdə buyurur. Qısası sizə vacib buyruldu. Biz bu Süleymanın bizim namusumuz, qeyrətimiz var. Bizim qısasımızı oba olmayacaq. Bizim qısasımızı görək kim alsın? Üzümüz almalı. Və biz bu gün qısas alırıq. Qısas alçasə şəhid də olacaq. Şəhidin şəhid olmağı dostluğunun ikisi səni nə eləməlidir? Ruhdan salmamalıdır. Əksinə, sənin damarlarında qürur damarın daha da cuvuşa gətirməlidir. Sən daha da cücə olmasan. Sənin ölməyə, şəhid olmaya haqqın yoxdur. Kəşfiyyatda mənə bir qardaş dedi. Qardaş mənə bir şey deyəndə ki, dini cəhətdən hansı namazı qılıb şəhid olum? Dedim, haqqın yoxdur. Yəni dostum şəhid olur. Dedim, dostumun anası qalır, ailəsi qalır. Sən görədir ki, bu torpaqları azad eləyəsən. Azərbaycan bayrağını ora sancasas Və qayıdıb dostunun anasının əllərindən öpəsən, yəsal anam. Elə bilm oğlunu itiribsən, mən sənin oğlunam. Sən onun bacısının qardaşısan, ailəsindən sən baxıb köməkli edəcəksən. Düzdür, dövlətimiz heç bir hər bir tədbir görəcək onlar üçün. Fərqli tədbir olacaq. Amma sən onun qardaşısan. Sən dayağ olmalısan. Hazırda Peyğəmbər Əleyhissalam döyüşə gedəndə dedi, "Mənim rəsulum, mən düşmənlərinin qəlbinə qorxu salaram." Gün Allah əleyhinn. Baxın necə qaçdılar? Biz Füzulidə olduq, Horadizdə olduq, mən orada gözüm ilə gördüm. Necə əskərlərin ayaqlarını, əllərini, güc şapaq toya fürsət olsun, yenidən şahid düşmüş qardaşlarımızın visası növbə. Hazırmıyqmı biz buna? Bəli. Hə -hə. İkinci psixoloji travma nədir? Məs psixologiyası çörlərindən sonra görürsünüz ki, bəzi qardaşlar əsəbi olur. Əsəbi olan halda digər dostlar və bilən ondan spor eləmə. Üçün də özündən ixtiyarsız gələ başlayasan məs spor eləmə, söz tutmağa. Təbii idi. Səz onda nə ilə düzəşdi. Bu psixoloji travmadır, əziz dostlar. Səlogən elə, komandir. Qarı paşa məliyir. Akomandir düz demək. Sən komandir, hər şey danışa bilməzsən. Sənə komandir oturub bir-bir planları desin, mən nəyin üçün eləyirəm. Allah buyurdu, ya Muhamməd, onlara təvəçili göstərsən. Təvəçili göstər ki, zəfər çaxsın. Əziz qardaş, nəticə, nə ne qədər ayan azad eləmişik. Bu bundan da çox eləyəcək. Bir dənə özünüz ağdışdığınız zaman olsun. Dostlar, kiminsə dini sual olsun. Beri, Aradın, Sualışı, sualı olsun. Çəkinmədən verin. Sənə söhbət. Haramlı sual. Sualları sual olanlar, yaş şəxsidirsə çəkinci məni qırağa. Bir qardaşmandan bax bu hallar baş verir. Bu problemlər var. Yaxda dinlə bağlı kiminsə nəsə sualı var, verə bilərsiniz səninə söhbət eləyəcəm. Yəni, Oturmağa gələ yox. Haramsız sual olsun. Allah sizi qorusun inşallah siz qardaşlar. Allah sizə uzun ömür eləsin inşallah. Və Allah nəsib eləsin. Bak bu zeminden güzel kardeşler. Kusada. Karabağ'da oturay çay içse hiç sizden biri azam versin. Durup cemiyatla namaz kılar. Ondan sonra da oturay göze